sənə lazımdır? Mənə parlaq gələcək. Bir də maddi dəstək biraz. Mən üçün yəni vacib ailədir, yəni başqa şey maraqlandırmır, yəni pul, iş. Yəni ailən oldu, arxanda dayaq oldu bəs. Bizə nə lazımdır? Bizə bu dəqiqə pul lazımdır. Bir də ki, bu bir dənə də kəsrim var, onu bağlamaq lazımdır, başqa iş nə? Yaşamaq lazımdır, sağlamlıq lazımdır. Heç nə, həyatda hər şeyin yaxşı olmağı, insanların biraz, necə deyim, avropalaşması bu lazımdır. Mənə lazımdır, əslində bu qədər, küllü miqdarda pul lazımdır, belə deyək. Başqa iş nə? Uzun ömür can sağlığı, o da Allahın əlindədir. Pul. Dost. Çox şeydir, yəni, həyat üçün lazım olan hər şey. Ümumiyyələ, qazanmaq lazımdır sadəcə. Sənə nə lazımdır? Nə bilim, istədiyim hər şey. Məsələn? Məsələn, yaxşı yaşayış, təhsil, yaxşı ailə, xoşbəli, bu. Yəni, hər kəsə lazım olan şeylər. Heç nə, həyatda hər şeyin yaxşı olmağı, insanların biraz, necə deyim, avropalaşması bu lazımdır. Mənə can sağlığı. Başqa? Başqa, əmin-əmanlıq. Pul. Qısa, pul. Mənə nə lazımdır? Mənə xaricdə bilmək. Başqa? Nə iş lazımdır hal-hazırda? Mənə indiki dövrdə heç nə. Sakitlik, uşaqlarımın xoşbəxtliyi, əmin-əmanlıq. 9-cu sinifdə tərbiyəyə qəbul olmaq, pul bir də dönər. Can sağlığı lazımdır bizə, uzun ömür lazımdır. Uzun ömür nəyirik? Belə sual verir, heç nə oxumaq. Başqa, füsur bu qədər, gələcəyimi qurdu. Həyatda valla mənə elə bir şey lazım deyil. Pul. Bir dənə pul. Bizə? Bizə oğlum, bundan belə buradan keçən qazanmışdı. Sağlıq. Ən büyük şey sağlıq. Və savaşların durması. Başqa nə deyə bilirim? Dünyada barış olsun. Mən Türkün, bizim bir atasözüm var, yurtta sulh. Atatürkün sözü, yurtta sulh, cihanda sulh. Dünyada sulh olsun istiyorum. Mənə lazımdır gələcəkdə özümə uyğun bir kariyera qurmaq. Yəni, o üzrə işləmək, özümə bir, yəni, bir şərait yaratmaq. Mənə həyatda çox şey. Məsələn, oxuduğum sahə üzrə iş tapmaq gələcəkdə. Sonra gözəl ailəyə sahib olmaq, bir sözlə vətənimə xeyirli övlad olmaq. Yaxşı iş qurmaq, amma Azərbaycanda yox da. Niyə? Nəm valla. Azərbaycanı bilsən də. Mənə lazımdır. Xoşbəxtlik. Çünki xoşbəxtlik hər şeydə var. Xoşbəxtliyin içində sağlamlıq var. O birisidir. Xoşbəxtlik, toyt korut qeyyasını, xoşbəxtlik. Axıra kimi gedən dostluqlar, bir də ki, sonsuz sevgi. Savad, bilik. Yaşamaq. Yaşayırsan da. Boş iş lazımdır. Bu da çox şey. Məsələn, İtaliyaya getmək istəyirəm, Buranlı şəhərinə. Aha, sonra iPhone X. Ondan sonra, deməli, dil biliyim. Aha, ondan sonra maşın istəyirəm, ev istəyirəm, çox şeylər istəyirəm. Sex.